Kazan Səbal rayonu arasında baş verib. Sürücünün anidən idarə etməni itirməsi nəticəsində avtomobillərə ciddi ziyan deyib. Hadisəni şərikinli məkdaşımız Sərxan Kəmallı işıqlandırıb. Bakının Səbal rayonu Neftçilər prospektində qeydə alınmış yol qəzasında Mercedes və Ford markalı iki minik maşını toqquşub. Hadisədən əvvəl hər iki nəqliyyat vasitəsinin prospektlə Nobel prospekti istiqamətində hərəkət etdiyi bildirilir. Dəniz vağzalının qarşısında qəfildən Mercedes markalı minik maşının sürücüsü idarə etməni itirdiyindən onun avtomobili Ford markalı nəqliyyat vasitəsi ilə toqquşub. Daha sonra Mercedes markalı avtomaşın yolun solundakı bordürlərə bərkidilmiş boru maniyələrə də çırpılıb. Zərbə güclü olduğundan borulardan biri yerə Elə avtomobillər də qəza zamanı ciddi ziyan görüb. Bununla belə sürücülər və sərnişinlər arasında xəsarət halı müşahidə edilməyib. Yol nəqliyyat hadisəsinin baş verməsi səbəblərini Bakı Şəhər Baş Dövlət Yol Polis İdarəsinin müfəttişləri araşdırır. Müfəttişlər ilkin müayinə zamanı avtoqəzanın yüksək sürət səbəbindən baş verdiyi qənaətinə gəlib. Mercedes markalı avtomobilin sürücüsü isə bildirib ki, Ford markalı minik maşını qəfildən onun qarşısına çıxdığı üçün toqquşmadan yayınmaq istəyib və avtomobili sola çəkib. Ancaq alınmayıb və qəza baş verib. Təfərrüatlar dəqiqləşdirilir.